Abi selamlar ve bugünleri artık dünya birinciliği uğrunda maç başladı ve ilk görüşte Fabiano Caruana ak figürlerle Magnus Carlsen'e karşı oynuyordu ve ak figürlerle oynayan Fabiano Caruana E4 gidişini seçti ve cevabında C5 gidişi aldı ve bizde tez bir zamanda Rasalimo varyantı yarandı. Daha çok vakit B piyadasıyla vururlar ama Magnus Carlsen D piyadasıyla vurdu ve seçiminde yanılmadı. Evvelce diyeyim ki burada Fabiano Caruana F4 planını seçti ve onu diyebilirim ki F4 planı uğursuz alındı. Deməli vəzir D2 oynadı. Yəni bu da kiçik bir nüans idi. Çünki vəzir D2 oynayanda Fabiano Caruana G5 reaksiyasını görməli idi. Amma görmədi. Yəni G5 imkan yaratdı. Bəlkə də burada vəzir E2-də saxlamalı idi ki, G5 gedişini artıq vəzir H5 gedişi olsun və yaxud da ki, nə bilim, hansısa bir aktiv gedişlərdən top F1-də oynamaq olar və yaxud da misal üçün at F3 oynamaq olar. Lakin vəzir D2 gedişi kimi yaratdı ki, qaralarda sadə bir ideya yarandı. Şah cinahında artıq qaraların hücum yaratmaq planı var. Vəzir D6 gedişi və at J4. Burada maraqlı bir gediş var idi. A4 gediş var idi. Məncə bu daha yaxşı idi. Çünki əgər A4 gedişi gələndən sonra əgər qaralar piyadan A5-ə buraxmaq istəmirsə özləri oynamalıdır A5. Bundan sonra misal üçün at J4, qala qurma və nə bilim E5, at E4 belə bir vəziyyət yaranır. Düz bu vəziyyət bərabərliyə yaxındır, lakin Fabiano Caruana'nın oyunda aldığı vəziyyət bundan çox-çox pis idi. Yəni bu daha yaxşı idi. Yəni əgər bu vəziyyətdən yaxşısı yox idisə buna getməli idi məncə. Qayıdaq geriyə. At J4, qalqurma və at F6. At F6 və at D7. At D7 burada atı vurmaq gediş var idi, lakin Fabiano Caruana dəyişmədi D7-də, çünki qaralarda fillər aktivləşə bilər gələcəkdə və atı H5-də saxlamaq istədi ki blok yaratsın H xəttində və gələcəkdə J4 qoyandan sonra artıq qaraların J və H xətti ilə hücum yaratmaq planını qarşısını almaq istədi. Fil E5 və J4. Fabiano Caruana blokada oynayır, lakin Magnus Carlsen istədiyi vəziyyəti aldı. At F8 çox vacib bir gedişlərdən biri idi. At F8 gedişindən sonra artıq görürsünüz ki qaralar piyadanı qurban verir ki öz üstünlüyünü inkişaf etdirsinlər. Burada artıq yəni başqa məntiqli bir gediş yoxdur. Yəni piyada götürülməlidir. At E6 və at H5. İdeya da ondan ibarət idi ki piyadan qurban verməklə atı F4-ə gətirsin. Yəni belə bir vəziyyət yarandı. Burada əlbəttə ki F4-də at vurmaq lazımdır.
Çatayevlərdə saxlamaq, yəni mümkün deyil. Burada çox maraqlı bir gediş var idi. Yəni burada Fabiano Caruana'nın heç etməsi mümkün idi. Əgər burada keyfiyyəti qurban versəydi. Belə bir vəziyyət yaranırdı. Məsəl üçün, bax, belə bir vəziyyət. Düzdür, at topa qarşıdır, amma əgər diqqətlə baxsanız, görərsiniz ki, burada qaralar heç cürə vəziyyətdə inkişafa nail ola bilmirlər və məncə burada məntiqli bir sonluq heçəsə var. Yəni, Fabiano Caruana əgər bu vəziyyəti görsə də, inanıram ki, yəni bu vəziyyətə gedilərdi, amma vaxtın az olmasına görə əlbəttə Caruana keyfiyyəti qurban verə bilməzdi. Ona görə də burada oynayır top G2 və bundan sonra çox böyük çətinliklərə qarşı-qarşıya gəlir. At F2 və at G4-ə gedir. Yəni, belə bir vəziyyətdə yəni, məncə görməli idi ki, burada artıq H piyadasını saxlamaq mümkün deyil. H5 piyadası saxlamaq mümkün deyil. Və uşaq F2, yəni uşaq F2 artıq səhv gedişi idi və əlbəttə sona 2 saniyə qalmış, 2 dəqiqə qalmış, yəni dəqiq bir gediş tapmaq mümkün deyil. Amma oyundan sonra Fabiano Caruana dedi ki, burada şah H2 oyunu bərabərləşdirirdi. Deməli, şah F2 və fil C7-yə gedir ki, D8-dən H4-ə gəlsin və bilmirəm, burada maraqlı bir gediş var idi, B5 gedişi. Mən sizə indi göz göstərəcəm. Şah E2 gedişi çox pis gediş idi. Magnus Carlsen istədi daha möhkəm oynasın, H5 gəldi. Lakin burada sadə vəzir E5 gedişi məncə oyunu həll eləyirdi. Fikir və siz qara xətlər çox zəif idi. Və həll edici məqamlardan biri bax, bu idi. Burada top G3 gedişi oyunu həll eləyirdi. Top G3 gedişi oyunu həll eləyirdi. Və əgər burada vurulsa belə, daha doğrusu bu vəziyyətdə deyildi məncə. Aha, bax bu vəziyyətdə. C3 gedişindən sonra J3 var idi və bundan sonra yəni dayanmaq mümkün deyil. Vəzir B1 var və yaxud da A1 var. Lakin bunu seçmədi və oyun tez bir zamanda heç-heçəyə getdi. Burada artıq endiş bilər keçəndən sonra vəziyyət stabilləşdi və tez bir zamanda Caruana top sonluğunu qoruya bildi. Beləliklə, məncə bu Fabiano Caruana üçün çox böyük bir imkan yaratdı ki, psixoloji üstünlüyü ələ alsın. Çünki belə bir oyunu Magnus Carlsen'in qalib gəlməməsi ətindən artıq təəccüblü idi. Yəni, bu günləri artıq ikinci oyun olacaq və bu oyun çox uzun çəkdi. 7 saat davam etdi və 115 gediş edildi. Və belə bir vəziyyətdə artıq heç-heçəyə razılaşmağa məcbur oldular. Diqqətinizə görə çox sağ olun.